Brüssel'dəki görüşlər mühüm məqamlarla yadda qaldı. Xüsusən prezident İlham Əliyevin NATO-nun baş katibi Jens Stoltenberglə birgə mətbuat konfransı zamanı Zəngəzur dəhlizi ilə bağlı şərtini açıqlaması hadisələrə yeni təkan verdi. Eyni zamanda lakin dəhlizi hansı şəkildə Ermənlər tərəfindən istifadə olunur, eyni qaydada Zəngəzur dəhlizi istifadə olunmalıdır. Bəndi, jana prezidentin əslində dediyində mənim üçün yenilik odur ki, deyib ki, biz hər iki variantı hazırlayırıq. Yəni, kömrük qoyacaq isə, hazırlaşın ki, Laçinda da bizim gömrüğümüz dayanacaq. Əlbəttə, bu rəsmi rəvan tərəfindən bir mənalı qarşılanmadı. Ermənistanın baş naziri öz Facebook səhifəsində şikayətlənməyə başladı. Ekspertlər bildirirlər ki, hazırda Ermənistan üçün bütün yollar dalanın dirənib. Çıxış yolu üst tərəfləri razlaşmaya əməl etməkdir. Bildən o qədər istiqamət və avtomobil yolları ilə bağlı Ermənistan tərəfi Zabuq-Piçənəh yolunu ə, təklif edib, halbuki bu istifadəyə yararsız vəziyyətdədir. Azərbaycan tərəfi isə böyük ehtimalla hələ dəmin yoluna yanaşı Zəngiləndən Ordubadın Vüqarlı dağlarına qədər o 40 kilometrlik yolu nəzərdə tutur ki, iki yol parallel olsun. 5 saat davam edən görüşün kimin üçün gərgin, kimin üçün qane edici keçdiyini isə kadrlardan anlamaq olar. Elə görüşün yekun bəyanatları da Azərbaycanın istənilən danışıqlardan qalıb olaraq ayrıldığının bir sübutudur. Bu cür beynəlxalq görüşlərdən bir paşina həm də bir fürsət kimi istifadə edir ki, Ermənistan ictimai ritoriyasına qərb liderlərinin və hətta Azərbaycan prezidentinin dili ilə bir növ mesaj ötürmüş olur ki, baxın vəziyyət belədir, mən başqa çıxa bilərəm. Əgər müxalifatın içərisində, radikalların içərisində ə, alternativ fikir söyləyə biləncə və ya alternativ layihə icra edəcək siyasət həyatəkiciləri kim varsa, səsinə çıxarsın. Ürəb bəllur qurmasında heç kəs səsinə çıxarda bilmir. Daha bir önəmli məqam. Charles Michel'in görüşlərlə bağlı yekun bəyanatına diqqət yetirdikdə, atədin Minsk qrupunun adının belə çəkilmədiyini görürük. İndi mövqe bəllidir. Əgər Ermənistan Zəngəzur dəhlizində gömrük postları qurmaq istəyirsə, vətəndaşlarını Laçın dəhlizində qarşılaşacaqları yeni mənzərəyə hazırlamalıdır. Fidan Şakirqızı, İTV xəbər.